Bakı Hərbi Məhkəməsində Müdafiə Nazirliyinin mənimsəməyə görə tutulmuş Maliyyə və Büdcə İdarəsinin sabiq rəisi General-Mayor Nizami Məmmədovun cinayət işi üzrə proses davam edir. Səs TV xəbər verir ki, General-Mayor Məmmədov Hərbi Hava Qüvvələrinin Maliyyə Xidmətinin sabiq rəisi Polkovnik Cəlal Kazımov, Quru Qoşunların Maliyyə İdarəsinin rəisi Bayramov və Hərbi Dəniz Qüvvələrinin Maliyyə Xidmətinin sabiq rəisi Vüsal Əlizadə ilə birlikdə mühakimə olunur. Təqsirləndirilən şəxslərin hər birinə Cinayət Məcəlləsinin 179.4-cü xüsusilə külli miqdarda ziyan vurmaqla mənimsəmə maddəsi ilə ittiham irəli sürülüb. Hakim Fikrət Əliyevin sədrliyi ilə keçirilən prosesdə sənədlərin tətbiqi davam etdirilib. Cinayət işi üzrə sübutların qiymətləndirilməsi ilə bağlı qərarlar açıqlanıb. Həmin qərarlardan birində göstərilib ki, Müdafiə Nazirliyinin sabiq baş qərargah rəisi Nəcməddin Sadıqov və digər şəxslərin barəsində araşdırma davam etdirilir. Bundan başqa, Müdafiə Nazirliyinin Maliyyə və Büdcə İdarəsinin Təftiş Şöbəsinin rəisi Polkovnik Rafail Xələfov və Azərbaycan Ordusunun Təlim və Tədris Mərkəzinin Maliyyə Xidmətinin sabiq rəisi Polkovnik Leytinat Rəşad Məlikzadə, Maliyyə Xidməti rəisi olmuş, hazırda həbsdə olan Sadıq Hacıyev və digər şəxslərin barəsində cinayət işinin ayrıca icraatı götürülməsi barədə qərar elan edilib. Daha sonra Cəlal Kazımovun vəkili Əli Adıgözəlov çıxış edərək istintaq orqanı tərəfindən müvəkkilinə 2 milyon 551 min manat məbləğində ittiham verildiyini qeyd edib. Vəkilin sözlərinə görə ittihamda həmin məbləğin 400 min manatının Ali Hərbi Məktəbə, qalan məbləğin isə korpusda mənimsənildiyi qeyd olunub. Daha sonra Cəlal Kazımovun vəkili bildirib ki, Hərbi Hava Qüvvələrinin sabiq komandiri Ramiz Tahirov Cəlal Kazımova qarşı şəxsi qərəz göstərərək onun işlədiyi dövrdə heç bir tənbih və ya töhməti olmaya-olmaya istintaq orqanına mənfi xasiyyətnamə verib. Qeyd edək ki, Müdafiə Nazirliyinin Maliyyə və Büdcə İdarəsinin sabiq rəisi General-Mayor Nizami Məmmədov, Hərbi Hava Qüvvələrinin Maliyyə Xidmətinin sabiq rəisi Polkovnik Cəlal Kazımov, Quru Qoşunlarının Maliyyə İdarəsinin sabiq rəisi Bayram Bayramov, Hərbi Dəniz Qüvvələrinin Maliyyə Xidmətinin sabiq rəisi Vüsal Əzadə, Müdafiə Nazirliyinin Satınalmalar və Təchizat İdarəsinin sabiq rəis Polkovniki Mahir Şirvanov, həmçinin Nazirliyin Satınalmalar və Təchizat İdarəsinin sabiq rəisi Məmməd Qurbanov, Nazirliyin Mənzil İstismar İdarəsinin sabiq rəis Polkovniki Fikrət Mirzəyev Dövlət Təhlükəsizlik Xidmətinin keçirdiyi xüsusi əməliyyatlar nəticəsində həbs ediliblər. Təqsirləndirilən şəxslər dövlət büdcəsindən ayrılan pulları mənimsəməkdə ittiham edilirlər. Xatırladaq ki, cinayət işi üzrə dövlətə dəymiş ziyan 143 milyon manatdır.